Müsavat Partiyası qurultaya hazırlaşır. Məsələ ilə bağlı Müsavat Partiyasının divan üzvü Tural Abbaslı Kanal 13-ə açıqlama verib. Onun sözlərinə görə artıq qurultay nümayəndələri seçilib. Partiya Bakı Şəhər İcra Hakimiyyətindən qurultay keçirmək üçün yer verilməsini gözləyir. Tural Abbaslı İsa Qəmbərin başqanlıqdan gedib getməyəcəyinin özünün iradəsindən asılı olduğunu söyləyib. Qurultayın vaxtını qurultaya hazırlıq üzrə təşkilat komitəsi müəyyənləşdirir. Yəni o əvvəl günü müəyyənləşdirmir. Yəni qurultaya hazırlıq üzrə təşkilat komitəsinin birinci gün saat 4-də iclası olacaq. Orada müzakirə olunacaq. Yəni həmin iclasda qurultayla bağlı bütün məsələlər müzakirə olunması gözlənilir. Amma qurultayın vaxtı müəyyənləşməsində əsas məsələ hakimiyyətin uyğun yer ayırmasından asılıdır. Və orada bütün bu digər məsələ müzakirə olunacaq. Namizədlərə gəldikdə isə hələlik konkret bəzi adları hallanan insanlar var, namizədlər var. Amma onlar hələ özləri kəsin olaraq namizəd olacaqlarını rəsmi qeyd eləməyiblər. Yəni o və biz də durub onların əvəzində kimsə namizəddir, kimsə namizəd deyil deməyimiz uyğun gəlmir. Amma İsa bəyin qaldı ki, kimisə dəstəkləyib dəstəkləməməyəcək məsələsinə. Mən bilən İsa bəy belə məsələlərdə heç vaxt mövqe qoymayıb, yəni yəqin ki, də qoymayacaq. Yəni İsa bəy həmişə sağlam rəqabətin tərəfdarı olub və bu dəfə də belə olacaq. İsa bəy yəni öz mövqeyini bildirməyəcək. Təbii ki, qurultay nümayəndəsi olaraq kiməsə səs verəcək. Amma inanmıram ki, kiminsə xüsusi olaraq təbliğatına aparsın və yaxud da kiminsə seçilməsi üçün xüsusi belə deyək də çıxışlar və yaxud da